Bu gündən Azərbaycan ordusu 10 min nəfərli şəxsi heyətlə təlimlərə başlayır. Təlimə 10 min nəfərə dək şəxsi heyət, 100 dək tank və digər zirehli texnika, 200 dək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım atəş sistemi və mina atanlar, 30 dək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunub. Əməliyyat taktiki təlimlərinin planına əsasən, həyəcan siqnalı ilə qaldırılan qoşunlar, komanda idarəetmə məntəqələri, döyüş və ehtiyat hərbi hissələri əməliyyat təyinatı rayonlarına çıxarılır. Qoşunların yerləşdirilməsi tələblərə uyğun olaraq gizli və operativ şəkildə həyata keçirilir. Şəxsi heyətin və hərbi texnikanın bütün hərəkəti komendant xidmətinin tərəfindən tənzimlənir.